Rusya Ukraynanın geri aldığı Kherson şəhərini bombalamağa davam edir. Hücumlardakı intensivliyin son günlərdə təxminən 10 dəfə artdığı deyilir. Bu isə sakinlərin şəhəri tərk etməsinə səbəb olur. Bakhmut şəhərində isə ağır döyüşlər davam edir. Rusiya tərəfi şəhəri xarabalığa çevirsə də, Ukrayna ordusunun müqavimətini qıra bilmir. Ukrayna Hərbi Kəşfiyyat Xidmətinin rəhbəri Krılo Budanov BBC-yə tərəflərin dalana dirəndiyini deyib. İki ölkə ordusunun da irəliyə bilmədiyini qeyd edən Budanov, qərbdən daha müasir silahlar gözlədiklərini bildirib. Belə görünür ki, Bakhmut döyüşlərinin nəticələri müharibədə həlledici məqamlardan biri olacaq. Rusiya son günlərdə də Kiyev daxil olmaqla əsas şəhərləri raket və pualarla vurmağa, infrastrukturu məhv etməyə davam edir. ABŞ ordusunun istefada olan mayoru və şəhər döyüşləri üzrə ekspert John Spencer Azadlıq Radiosunun Gürcü xidmətinə müsahibəsində qeyd edib ki, Putin hücumu tezliklə dayandırmayacaq. Amma son nəticədə Ukrayna üstünlük əldə edəcək. Spencer həmçinin Qərbin Kremlin reaksiyası sarıdan əsassız narahat olduğu üçün Ukraynaya silah verməkdə çox ehtiyatlı davrandığına diqqət çəkib. Ukrayna Rusiyanın Ukraynada qalmaq qabiliyyətinə qarşı vuruşur. Bunu onların təchizat nöqtələrini, arxalarındakı yolları vuraraq edə bilərsiniz. Qərbin o bəzi uzaq mənzili silahları ona görə bu qədər vacibdir. Rusiyanın əsgərlərini təchiz etmək qabiliyyətini vurmaq üçün. Spencer deyib ki, Putin müharibəni uzatmaqla əsgərlərinə təlim keçilməsi üçün vaxt qazanmağa çalışır. Amma logistik problemlər ona bu imkanı verməyəcək. Peşəkarlar logistikadan, həvəskarlarsa taktikadan danışırlar. Rusiyanın döyüşə çıxarmaq üçün 1 milyon əskəri yoxdur. Bunu etmək üçün Rusiyanın varlığını təhdid etməlisin. Bunu ana vətən uğrunda, həyatda qalmaq uğrunda döyüşə çevirməlisin. Я опять я спрашиваю телефон.